يا حسين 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 يا حسين حسين حسين. وصيكم نفسي بتقوى الله من أول özümü sonra siz əzizləri ilahi təqvaya dəvət edirəm. İmam Hüseyn əleyhissalamın yolu insanların təqvasının möhkəmlənməyində və sabit olmağında mühüm rol oynayır. İmam Hüseyn əleyhissalam Allaha çatmaqda, hədəfə çatmaqda bizlərə surətlə yol göstərir və surətlə bizi hədəfə çatdırır. Necə ki, hədisdə buyurulur, İnnəl Hüseynə misbahul huda və səfinətun nica. İmam Hüseyn əleyhissalam hidayət çırağı və nicat gəmisidir. Həqiqət belədir. Allaha yetişməkdə ən gözəl gəmi, minik İmam Hüseyn əleyhissalamın gəmisidir. Hətta Əhl-i Beytdən hədis var. Buyurur ki, hamımız səfinətun nicat, İmam Rıza əleyhissalam buyurur. Hamımız nicat gəmisi, amma atamız, cəddimiz Hüseynin gəmisi bütün gəmilərdən daha surətlidir. Kim ki özünü İmam Hüseyn əleyhissalamın əlini ətəyinə çatdırarsa, o hədəfə tez yetişər. Hədəf nədir? Hədəf Allaha çatmaqdır. Allah insanı xəlq edibdir, yaradıbdır ki, kamilləşsin. Yerində saymasın, qabağa geçsin, ruhu dəyişsin, Allaha çatsın. Biz bu yolda, bu hədəfin uğrunda addımlayırıq. Bu hədəfə də çatmaq Seyyid-ül Şühədə ustadların ustadıdır. Yəni, insanı o hədəfə çatdıran gərək əxlaq ustadı olar. İnsanın əlindən tuta, ta yolu göstərə, apara Allaha qovuşdur. Ustadların ən kamili və ən gözəli İmam Hüseyn əleyhissalamdır. Və biz bu mah-ı mühərrəmdə etdiyimiz əzadarlıqla, göstərdiyimiz xidmətlərlə İmam Hüseyn əleyhissalama yaxın olduqda və o gəmiyə minə bilsək, elə bil ki, əsl hədəfə, əsl məqsədə çatmışıq. Buyururlar ki, hədisdə var, Cəbrail əleyhissalam hər gecə Qüdüsü ziyarət edir, nazil olar Qüdüsə, Məcid-ül Əqsaya. Orada bu cür məcidə daxil olanda xitab edir. Ya Rəbbi, Ya Rəbbi, Ya Rəbbi. Hədis var ki, Cəbrail əleyhissalam hər gecə İmam Hüseyn əleyhissalamda ziyarət edir. Məcid-ül Əqsaya daxil olanda Ya Rəbbi, Ya Rəbbi, Ya Rəbbi deyər. İmam Hüseyn əleyhissalamın hərəminə də daxil olanda Ya Hüseyn, Ya Hüseyn, Ya Hüseyn deyib daxil Niyə? Çünki Cəbrail əleyhissalam da bilir ki, İmam Hüseyn əleyhissalam Allaha yaxın olan ən gözəl vasitədir. Bu vasitə ilə öz hədəfinə çatanlar. Hidayət çırağıdır. İnsanlar illərlə nə qədər İmam Hüseyn əleyhissalamın ziyarətindən İmam Hüseyn əleyhissalama əzadarlıqlarından insanlar hidayət olurlar, haqqı tapırlar. Bir gün Həzrəti Davud əleyhissalam bir səhralığa üst tutdu ki, Allaha ibadət eləsin. İstəyirdi ki, biraz Allahla tək qalsın və münacat eləsin. Allah xitab elədi ki, Davud, qayıt insanların içərisinə, qayıt insanların yanına, cəmiyyətə qayıt. Lə əhli bikə şəxsən vahidən. Əgər sənin əlinlə bir nəfər şəxs hidayət olarsa, xayrun ləkə mimmə tələqət əleyhi şəms. Bir nəfər sənin əlinlə hidayət taparsa, o daha yaxşıdır. O günəşin şüası ki, insana düşür, ondan deyir, daha üstündür. Əgər bir nəfər hidayət tapırsa, elə bil aləm hidayət. İmam Hüseyn əleyhissalamın da hər il vasitəçiliyindən nə qədər insanlar dinə üst tuturlar, iman gətirirlər. İstər ateist olsun, istər xristiyan olsun, istər yahudisi olsun, istər bütpərəst olsun. Hamı İmam Hüseyn əleyhissalamı qəbul edir. Görün, imam Allah üçün hansı addımı atdı,
necə addım atdı ki, bunu bütün əqidələr, bütün dinlər qəbul edir, sevir və məhəbbət göstərir. İmam Hüseyn əleyhissalam barəsində, onun fəziləti barəsində, onun ziyarətinin fəziləti barəsində İmam Sadiq əleyhissalamdan sual edir bir nəfər, Harun ibn Xaricə. Buyurdu ki, Yəbnə Rəsulillah, cəmaatdan eşitmişəm ki, Kərbala ziyarəti, İmam Hüseyn əleyhissalamın ziyarəti, bir həccin savabı verirlər, hər kim İmam Hüseyn əleyhissalamı ziyarət edərsə. Ona bir həccin savabı verirlər. İmam Sadiq əleyhissalam buyurdu ki, and olsun canım əlində olan Allaha, mən əlavə edeyim. Bu savab öz yerində. İmam buyurur ki, Allah onun keçmiş və gələcək günahlarını bağışlayır. Arifən bilhəq olsa, yəni imamın haqqını tanımış halda imamı ziyarət eləsə, bir həccin savabından əlavə, Allah onun keçmiş və gələcəkdə edəcəyi günahları bağışlayır. Görün, nə qədər dəyər verilibdir. Elə belə baxılmasın, bugün bu ziyarət asanlıqla əldə olunur. Asanlıqla gedir, üzü ərbəyinə gəlirik deyə bu sözləri qardaşıyana tövsiyə edirəm. Ömür bilinmir, insan nə qədər yaşayacaq, başımıza sabah hansı hadisələr gələcək. Nə qədər fürsət var, bu fürsəti dəyərləndir. Qorxma maddiyyatdan, ixlasanı istəsən, maddiyyat da gələcək. Öz yerindədir. İmam Hüseyn əleyhissalam dəvət elədisə, öz-özünə o pul sənə gəlib çatacaqdır. Baxarsan ki, bir yerdən qapı açıldı. İstək özümüzdə olmalıdır. Elə devirdi ki, rahatçılıqla bu ziyarəti əldə edirik. Rahatçılıqla gedirik, əlimizi imamın müqəddəs mərqədəsinə vururuz. Amma zaman olubdur ki, insanlar qorxu içərisində İmamı gedib ziyarət ediblər. İbn-i Babbey öz kitabında bir hədis nəql edir. Buyurur ki, 1200 il bundan qabaq olmuş hadisəni nəql edir. Bir zaman vardı İmam Hüseyn əleyhissalamın hərəmi düz torpaq idi. Qəbri düz torpaqdan ibarət idi. Qədimdə dörd barmaq şəriyyətlə torpaq verərdilər. Torpaq, qəbir dörd barmaq yuxarı olardı. İmam Hüseyn əleyhissalamın mübarək qəbrində dörd barmaq da qaldırmamışdılar. Amma xasşiyələr bilirdi yeri hardadır. Bir nəfər nəql edir. O da öz kitabında İbn-i Babbey, Şeyx Səduqun atası qeyd edir öz kitabında. Buyurur ki, bir zaman bir nəfər şiyə, müxlis şiyələrdən gecə istəyir, gedə İmam Hüseyn əleyhissalamın mübarək qəbrini ziyarət eləsin. Yolu deyirlər, qəbrin yerini örgənir, gəlir Kərbaliya yaxın bir məntəqədə, bir kənddə qalır ki, gecə olsun, o ki, xilafətin məmurları insanları bıraxmır qəbrə tərəf, bunu görmədən bu daxil olsun imamın mübarək qəbrini ziyarət eləsin. Deyir, gecənin bir yarısı durdum, yavaş-yavaş gedirəm İmam Hüseyn ağanın qəbrinə tərəf. Gördüm, gecə biri qarşımı kəsdi, dedi, qayıt ki mən. Amma gördüm, bu məndən düşmənçilik məqsədli bu sözü demir. Dedim, niyə istəyirəm İmam Hüseyn əleyhissalamı ziyarət edirəm, dedi, qayıt geri. Qayıtdım kəndə. Əgər deyir, düşmənim olsaydı, bu məni tutub aparardı. Qayıtdım kəndə, dedi, sonra gələrsən. Bir neçə saat keçdi, durdum yenə üst tutdum. Kərbaliya tərəf. Yenə gəlirdim qəbirlərin göstərici yer ki var idi, nişanə ki vermişdilər. O tərəfə gedəndə gördüm yenə qabağımı bu kəs qabağımda dayandı, dedi qayıt geri. Dedim niyə, səbəb nədir, mən istəyirəm İmam Hüseyni ziyarət edəyim, sən məni qaytarırsan. De görüm kimsən? Dedi Allah məni təyin edir, mən bir mələyəm. Həzrəti Musa ibn-i İmran İmamın ziyarətinə gəlir, Musa əleyhissalam. Ona görə sənin iznin yoxdur keçəsən. Get, fəcr zamanı gələrsən, sübh çağı gələrsən. Deyir, sübh çağı getdim,
İmamı ziyarət elədim, sübh namazımı da qıldım. Gün hava işıqlaşmamış tez oranı tərk elədim. Bir zaman olubdu insanlar bu cür həsrətlə imamını ziyarət edib. Amma biz rahatçılıqla bu günləri gedə bilirik. Amma bəzən istəmirik özümüz. Kimin əlində fürsəti var, yəni bu ziyarəti itirməsin. Bu bir karivandır, eşq kərvanı. Heç bir məsumun barəsində İmam Hüseyn ağanın ziyarəti kimi tövsiyələr, fəzilətlər deyilməlidir. Nə Həzrəti Peyğəmbər İmam Hüseyn əleyhissalamdan üstündür. Peyğəmbərin barəsində bu sözlər deyilir. Heç Peyğəmbərin özü də deyilir. İmam Əli əleyhissalam İmam Hüseyn ağanın atasıdır. Onun da barəsində bu söz deyilməyib. Kulluhum nurun vahid. Bunlar mənəvi, ruh cəhətindən hamısı eynidir. Amma atalıq, evladlıq fərqləri var. Xanım Zəhranın barəsində, ziyarətinin barəsində bu sözlər deyilməyib. İmam Həsən əleyhissalamın barəsində deyilməyib. Yalnız və yalnız bu sözlər İmam Hüseyn ağanın barəsindədir. Hədisdə var ki, hər kim evindən qədəm götürə İmam Hüseyn əleyhissalamın ziyarətinə. Hər addımına Allah günahlarını bağışlayar. Hər addımına. Ta evinə qayıdanacaq, ta evinin qapısından içəri daxil olanacaq. Başqa bir hədisdə deyim, buyururlar ki, hər zəvvar ki, evindən qədəm götürə İmam Hüseyn əleyhissalamın ziyarətinə. Çünki hərəmə daxil olar, Hərəmə daxil olanda bir iddə mələikə dayanar Həzrəti Peyğəmbərin mübarək qəbrinin kənarında o şəxsin barəsində dua edər. O şökəslənin halına üçün onlar İmam Hüseyn əleyhissalamın ziyarətinə hazırlaşırlar. Bu da hədiyə olsun sizə. Deyir, Peyğəmbər İslam, mələikələr dayanar Peyğəmbərin qəbrinin kənarında o şəxsi dua edər. Elə dua yox, başqa əcirdə verərlər. Nədir başqa əcir? Deyir, o şəxs ki, hərəmdən çıxa, istəyə qayda öz məntəqəsinə, öz şəhərinə, öz ölkəsinə, mələkələr gəlib onu salamlayar, deyər, Peyğəmbər sizi salamlayır. Peyğəmbər sizə salam göndərir. Əgər bizim ruhumuz, mənəviyyatımız bunu dərk eləsə, görərik. Görərik bu fəzi. Ona görə yəni bu fürsətləri əldən verməyə, ərbəyinə tərəf gedir, yaxınlaşır. 250, 300, 350 bunlar pul deyil. İmkanı yox, borc al get. Ona da icazə var. Çünki hədis var ki, İmam Hüseyn yolunda xərclənən pulu ziyarətdən qaydanda Allah sənə yetirər. Ora çəkdiyin xərc ki var, heç bilməzsən hardan gəldi sənə. Eşq yolunda, məhəbbət yolunda, imamın yolunda bu heç nədir. İmam Sadiq əleyhissalamın dövründə bir nəfər var idi. Bu şəxs teyulər zeliyanı axtarırdı. Çünki kimsə teyulər zeləsin, bu tanısın o adamı, geçsin onun xidmətində olsun. Bir nəfərdən eşidir ki, Hindistanda bir şəxs var, o teyulər səddinə çatır. Teyulər bilirsiniz də bir anda hansısa məntəqədə hazır olmağa deyir. Axtarış eləyir, axtarış eləyir, təhqiqat aparır. Bir nəfər deyir ki, mən bir şəxsi tanıyıram Hindistanda, o teyulər zeləməyi bacarır. Durur, yolu əlinə alır, gedir Hindistana çıxır. Bu şəxsi axtarır, tapır. Deyir, bəs mən bu şeyə görə gəlmişəm. Eşitmişəm ki, səndə bir fəzilət var ki, teyulər zətməyi bacararsan. İstədiyin anda, istədiyin məntəqədə hazır olasın. Çox isrardan sonra bu şəxsin boynuna qoyur ki, bəli, məndə bu, Allah mənə bunu əta edir. Deyir, eşitmişəm ki, sən hər il Məcudul Əqsada ibadət eləyərsən, teyulərz vasitəsindən. Deyir, yox, o da bir səfərim yoxdur. Deyir, eşitmişəm ki, sən hər il Məcudu Kufədə olasan, gedərsən Məcudu Kufədə ibadət eləyərsən, teyulərz vasitəsindən. Deyir, yox, o da bir şeyim deyil. Neçə dənə söz deyir, deyir, yox. Deyir, bəli, mənim səfərim var, amma o məntəqələr sən dediyin məntəqələrə deyil. Deyir, bəs haradır? Deyir, mən hər il Mədiniyə səfər edirəm, teyulərz vasitəsindən. Deyir, nəyə? Deyir, gedirəm Mədinədə İmam Sadiq əleyhissalamın gül camalını görürəm, ondan da qayıdıb gəlirəm öz məntəqəmə.
Ay bədbaxt, sən də durub İmam Sadiq əleyhissalamın yanından məni axtarmağa gəlmişsən. İndi bu fürsəti Allah bizə verib ki, gedək öz imamımızı görək, öz imamımızı ziyarət edək. Bu qaçılmaz və şanslı insan bunu əlindən verməyək. Bu ziyarəti əldən verməyək, inşallah kimin fürsəti var, bu fürsətlərdən istifadə edəsin. Bir zaman var idi, yollar bağlı idi, hamı həsrətlə deyirdi ki, ilahi Kərbala yollarını aç ki, gedək İmam Hüseyin ağanı ziyarət edir. Amma bu günləri Kərbalaya asanlıqla gedə bilirik. Bu fürsət və dəyəri əldən verməyək, inşallah. Allahdan istəyək ki, bu cəmi də Kərbalaya zəvvar qərar versin inşallah. Amin. Bir elanı da nəzərinizə çatdırıb sözümü yekunlaşdırıram. İnsanlar hardan xoşdur, hardan gedə bilirlər, hardan fürsət var, getsinlər bu ziyarət eləsinlər. Hansı kərvan olur olsun, amma burada səbir, dözüm, eşqlə bərabər də səbir və dözüm də lazımdır. Ərbəyin ziyarəti çox çətin və ağır ziyarətdir. Gedəsən orada zəvvar başçısı bir hərəkət eləyə, ona qəzəblənəsən, onunla davaya çıxasan, onu vurasan, bunu söyəsən, bu ziyarət heç olar. Gedirsən bil ki, o yolu xanım Zeynəb gedirdi. Özdə necə, sənin mənim getdiyim kimi deyil, oturaq avtobusa, kondisionerli avtobusla gedək. O yolu xanım Zeynəb qolları bağlı, qamçılar altında, xanım Rüqəyyə qamçılar altında o yolları gedirdilər. Onu təsəvvür eləyərək getmək lazımdır. Eşqə bu cür çatmaq lazımdır. Yoxsa onunla mübahisə edin, bununla mübahisə edin. Ay sən mənim haqqıma zayilədin, ay sən mənim haqqıma... Orada xidmət göstərəsən, gedib zərbarlara xidmət göstərəsən. Və sən özün də görürsən orada xidmət göstərənləri. Heç bir yerdə ayaq masaj eləmək, heç kəsin ayağını masaj eləməz. Amma bu yolda sənə yalvarırlar ki, gəl ayağını masaj elə. Belə bir yoldur. Burada dözümlü və əhl-i beytə sədaqətli halda ziyarətə getmək lazımdır. Kim hardan ürək istəyir, gedə bilər, o könüllü olan bir şeydir. Allahdan istəyək ki, cəmi zəvvarların ziyarətini ali dərəcədə qəbul eləsin. Amin. Allahdan istəyək getmək istəyənlərə və bizlərə də bu fürsəti nəsib eləsin. Amin. Allahdan istəyək ki, Kərbala şəhidləri hörmətinə ağamız İmam Zaman ağanın zöhrünü təəccüb eləsin. Amin. Allahdan istəyək ki, axır aqibətimizi xətmi bir xeyr eləsin. Amin. Allahdan istəyək ki, nəfsi əmmarə, şeytanın vəsvəsələrindən bizləri amanda saxlasın. Amin. Bizləri bir an olsun belə öz nəfsimizin ixtiyarında qərar verməsin. Amin. Xəstələrimizə şəfai acil inayət eləsin. Amin. Evladı olmayanlara evlad nəsib eləsin. Amin. Özü az olanlara mərkətləyən Allah'ın nəsib eləsin. Amin. Allah'ın istəyək ki, bizləri dinimizdə, əqidəmizdə sabit qədəmlərdən qərar versin. Amin.